2021-ci ildə dünya üzrə nefti tələbat sutkada 5,3 milyon barel artaraq 96,2 milyon barelə çatacaq. Bu barədə Beynəlxalq Energetika Agentliyinin avqust icmalında bildirilib. Agentliyin proqnozuna görə 2022-ci ildə də artım meyli davam edəcək və neftə gündəlik tələb daha 3,2 milyon barel artaraq sutkada 99,3 milyon barelə çatacaq. Göründüyü kimi koronavirusun delta ştamının sürətlə yayılması belə Beynəlxalq Energetika Agentliyinin analitiklərini müsbət proqnozlardan çəkindirə bilməyib. Amma istənilən halda bu ay verilən proqnozlar keçən ay verilən proqnozlarla müqayisədə 2021-ci il üçün sutkada 0,3 milyon barel, 2022-ci il üçün isə sutkada 0,1 milyon barel azaldılıb. Analitiklər gələn ilin tələbi üçün daha ümid verici proqnozları əhaliyə peyvənd vurulmasının artan templəri ilə izah edirlər. Beynəlxalq Energetika Agentliyinin analitiklərinin proqnozlarına görə bu ilin 3-cü rübündə dünya üzrə neftə tələb sutkada 97,4 milyon barel olacaq. 4-cü rübdə isə bu göstərici 98,9 milyon barelə qədər qalxacaq. Cari ilin 1-ci rübündə bu göstərici 93,4 milyon barel olub. 2-ci rübdə isə 94,9 milyon barelə qalxıb. Bu proqnozların fonunda neft ixrac edən ölkələr təşkilatı OPEC-də öz avqust icmalında Azərbaycanda gündəlik neft hasilatının davamlı artacağını bildirib. Qurumun proqnozuna görə 2021-ci ildə Azərbaycanda gündəlik neft hasilatının orta göstəricisi 750 min barel səviyyəsində olacaq. Həmçinin OPEC düşünür ki, 2022-ci ildə sözü gedən göstərici 820 min barel səviyyəsində olacaq. Qeyd edək ki, 2021-ci ilin birinci yarısında Azərbaycanda gündəlik neft hasilatı 590 min barel təşkil edib ki, bu da OPEC-in avqust icmalında öz əksini tapıb.